İslamda qadınlar əsarət altındadır? Əsla, qətiyyən belə deyil. İnsanlar bir şeyi başa düşməlidirlər. İslamda kişi qadının qayğısına qalmalıdır. Çünki kişi qadının qoruyucusudur. Şəriət çərçivəsində qadına ən yaxın olan kişi onun əsas ehtiyaclarını ödəməlidir. Bu şəxs onun həyat yoldaşı, yaxud böyük oğlu, yaxud atası və ya qardaşı ola bilər. Yəni ardıcıllıq bu şəkildə olur. Əgər biri yoxdursa, öhdəlik digərinə keçir. Əgər biri öz vəzifəsindən boyun qaçırırsa, bu digərinə keçir. Və İslam'a görə bir qadın öz pulunu istədiyi şəkildə xərcləməkdə sərbəstdir. Yəni onun məcburi öhdəlikləri yoxdur. Bir qadın öz pulunu ancaq özü üçün və ya istədiyi yerə xərcləyə bilər. Qadın öz var-dövləti ilə kiməsə baxmaq məcburiyyətində deyil çünki. Bu var-dövlət və qadının zəkat verməkdən başqa heç bir məcburiyyəti yoxdur. Ancaq müəyyən bir imkanı olan kişinin qoruması lazım olan şəxslər üzərində öhdəlikləri vardır. Bunlar onun övladları, həyat yoldaşıdır. Əgər atası yoxdursa, o halda anasına da baxmaq onun borcudur. Buradan da göründüyü kimi, müsəlman kişinin öhdəlikləri çoxdur. Ancaq İslamdan öncəki dövrlərdə bir çox toplumlarda qadın özü miras rolunu oynayırdı. Məsələn, kişinin biri digərinə borclu olanda və həmin borcu olan öldükdə borcun əvəzinə ölən kişinin qızını alırdılar və beləcə borcu bağlayırdılar. Və ya dul həyat yoldaşını verin, mən də borcu bağlayım deyirdilər. Bəs İslam qadınlara hansı şərəfi gətirdi? Bu cahilliklər tamamilə qadağan olundu. Bu cür davranışlar haram edildi. Hətta mən sənin bacınla evlənim, sən də mənim bacımla evlən, borcu da bağlayaq şəklində sözləşmələr də var idi. Və bunlar qəti şəkildə qadağan edildi. İslam qadını şərəfləndirdi, ona dəyər verdi. Sən əşya deyilsən, sən biznes vasitəsi deyilsən deyildi. Və diqqət etsəniz görərsiniz ki, bu gün qadınlar biznes vasitəsi olacaq qədər alçaldılıblar. Sadə bir misal, elektrik kabeli reklam etmək istəyirlər, elektrik kabelinin yanında qadın göstərirlər. Avtomobil təkərləri reklam edirlər, bunu qadınla edirlər. Yəni, hər şeyin reklamında 80-90% qadınlardan istifadə olunur. Qadına aid olmayan şeylərin reklamını belə qadınlar vasitəsilə edirlər. Və bu şəkildə qadın biznes vasitəsinə çevrilib. Çünki qadınlar reklamlarda cazibə vasitəsi olaraq istifadə edilir və alçaldılırlar. Buna görə də qərb qadınları artıq bu şeyləri normal qəbul etməyə başlayıblar. Bu, qarşı cinsi cəlb etmək üçün bir vasitədir. Bu, sadəcə biznesdir. Burada bir problem yoxdur, deyirlər. Ancaq İslamın gözəlliklərini görən qərbli qadınlar özlərinə verilən dəyəri, Allahın onlara verdiyi dəyəri anlamış olurlar. Təəssüflər olsun ki, texnologiyadan sui-istifadə olunması səbəbiylə hərdən bizim öz qızlarımız və xanımlarımız belə bunun içinə düşürlər. Allah isə İslamla bildirdi ki, qadın satılmayacaq və əşya kimi istifadə olunmayacaq. Hətta ehtiyacı olmadığı halda belə ona verilən payı ondan geri almaq olmaz. Və hər bir halda onunla gözəl şəkildə davranılmalıdır. İndi isə bir nümunə üzərindən miras mövzusunu danışaq. Fərz edin ki, bir kişi dünyasını dəyişir və özündən sonra bir qız və bir oğlan övladını və həmçinin 75 min manat pulu geridə qoyur. İslam şəriətinə əsasən belə olan halda oğula 50 min manat, qıza isə 25 min manat miras düşür. Qıza ən yaxın olan qohum isə məhz onun qardaşıdır. Çünki qız hələ evlənməyib, atası dünyasını dəyişib və başqa bir qardaşı da yoxdur. Beləcə İslam bu qıza deyir ki, bu 25 min manat sənindir, nəyə istəsən xərcləyə bilərsən. Ancaq qardaş isə 50 min manatla öz xanımı və uşaqlarına baxmalı, həmçinin bacısının da əsas ehtiyaclarını ödəməlidir. Sizcə belə halda kimin daha çox pulu olmuş olur? Hesablayın. Bu qardaş 50 min manatı 5 nəfər arasında bölməlidir. Hərəsində 10 min manat, ancaq qızda 25 min manat qalır. Burdan kimə daha çox pay düşdüyü açıq aydın görünür. Ancaq təəssüflər olsun ki, insanlar bu qədər dərin düşünmürlər. Beləcə düşünmədiklərinə görə də Quranda səhv tapdıqlarını sanırlar. Və təəssüflər olsun ki, müsəlman kişilər də öz öhdəliklərini yerinə yetirmirlər. Bacılarından boyun qaçırırlar. Onlar ataları öləndən sonra bacılarına qalan o 25 min manatı da almaq istəyirlər. Yəni qalan mirası azaldırlar. Bacılarını aldadaraq onlara qalan mirasın sadəcə 1000 manat olduğunu deyirlər. Bacı da bu mövzuda bilgisiz olduğuna görə qardaşına inanaraq razılaşır. Beləcə qardaş da bacısını aldadaraq onun haqqına girmiş olur. Pul üstündə axirətini alt-üst etmiş olur. Təəssüf ki, bugün müsəlman toplumda bu çox yayğın bir haldır. Buna görə də insanlar ümumən müsəlmanlar haqda, İslam haqqında pis düşünürlər. İslamda boşluqların olduğunu düşünürlər. Ancaq bu, İslamın və ya Quranın səhv olduğu üçün deyil. Quranda heç bir çatışmamazlıq yoxdur.
Quran həyatın bütün sahələrinə nizam gətirən bir kitabdır. Bunların hamısı bizim, yəni özünü müsəlman sayanların İslamı araşdırmadığına görə, İslamı doğru düzgün yaşamadıqlarına görədir. Ancaq bunu bilməlidirlər ki, sadəcə müsəlmanam deməklə olmur bu işlər. Nəticə olaraq kişilər bütünlüklə qadınların qayğılarına qalmalıdırlar və bunu etməyə borcludurlar. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.